Yaşıdlarım, dağlar başı gümüşüdür. Külək əsdi, gül üşüdü. Qapımızı döyən rüzgar təbiətin istehsalı gülüşüdür. O saralan yarpağa bax, göy ota bax, başımızda çarpazlaşan buluda bax. Çağıldayan dərələrdə sükuta bax, günümüzü günümüzdən borc alırıq. Boynumuza almasaq da yavaş-yavaş bocalırıq. Yaşıdlarım, zaman boyu səfərdik. Bizə uşaq deyərdilər, sonra cavan. İndi nəyik? Gördünüzmü həm od tutan, həm su tutan bir əlində, o ki bizik, dayanmışıq cavanlığın axırında, qocalığın əvvəlində. Özümüzə, gözümüzə qar da yağır dənə-dənə, birəm-birəm. Bəzən olur, məclislərdə mən özümdən yaşlısını görəmirəm. Bu dünyaya verdiyim az, aldığıma utanıram. Məndən cavan adamların öldüyünü eşidəndə qaldığıma utanıram. Zaman keçir, yaman keçir. Tanışların, həmyaşların adları da köhnə telefon dəftərindən düşür bir-bir, qaralanır. Hər cızıqda ürək bir yol yaralanır. Dəftərimdə təzə-təzə tanışların ünvanları sıralanır. Öz hökmünü zaman verir. Yaşıdlarım çağırardı bir vaxt məni toylarına, evlənərdi. İndi onlar qız köçürür, indi onlar evləndirir. Yaşıdlarım, ataları, anaları yola saldıq, yetim qaldıq. Balalara ataların, anaların adlarını qoya-qoya biz keçmişlə gələcəyin arasında körpü saldıq. Atalara olan sevgi balalara keçdi, sevdik, həm sevildik. Balamızı ata bildik, ana bildik. Cavan ikən ömür üçün mən 60'ı çox sanmışam. İndi isə deyirəm ki, cavan ölmüş 60'ında ölən atam. Gah qalxırıq, gah enirik, yaşamaqdan yaşamağı öyrənirik. İçimizdə iki duyğu, iki fikir bir-biri ilə hey güləşir. Kəşf etdikcə bu dünyanı heyrət gedir, yaşamaq da adiləşir. Ancaq bəs bu nə sirdir? Hər yeni bir kəşfimizdə biz təzədən doğuluruq. Qocaldıqca bu dünyaya daha böyük bir həvəslə bənd oluruq. Dünyanı öz xoşumuza tərk etmirik. Övlad olub ataları,